Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Bir neçə gündür ki, mətbuatda və sosial şəbəkədə bir məsələ müzakirə olunur. Təbib rəhbəri Ramin Bayramlının Badamlarda tikdirdiyi 4 mərtəbəli villası. Kanal 13 olaraq həmin ərazidə çəkiliş aparıb, xəbərlərin həqiqət olub-olmamasını aydınlaşdırmağa çalışsaq da, ərazidə olan Nazim Bayramlı adlı şəxs əməkdaşlarımıza hücum edərək onlara xəsarət yetirdi. Avadanlıqlarımızı yararsız hala saldı. Düzü onun səbəbsiz yerə bu cür agresiv davranışı yayılmış xəbərlərin doğru olduğunu düşünməyə əsas verir. Artıq bir neçə gündür ki, müzakirə olunan məsələyə etdiyimiz çəkilişdən sonra nəhayət ki, rəsmi cavab gəldi. Ancaq maraqlı burasındadır ki, rəsmi cavab adı hallanan Ramin Bayramlıdan deyil, təbibdən gəldi. Təbib verdiyi açıqlamada deyib, stat, heç bir ciddi fakta, sənədlərə əsaslanmayan və araşdırılma aparılmadan yayılmış məlumatları təəssüflə qarşılayırıq. Həmin məlumatı təksib edirik. Hamımız üçün önəmli olan pandemiya ilə mübarizə apardığımız bu dövrdə hər kəsdən daha həssas olmağı xahiş edirik. Statın sonu. Maraqlıdır ki, bir şəxs ətrafında gedən söz-söhbətə niyə məhz həmin şəxs deyil, təbib adlı qurum cavab verir. Bir neçə gün bundan öncə Gəncə Hospitalının psixiatriya bölməsini özbaşına tərk edən müddətdən artıq həqiqi hərbi qulluqçu Cəmil Babayev barəsində Qarabağdakı separatçı qurum yeni məlumat yayıb. Məlumatda deyilir ki, həbs olunan Azərbaycan hərbçisi elə həmin günü Milli Təhlükəsizlik Xidmətinə təhvil verilib və onun barəsində Arsağın, yəni Qarabağın sərhəddini qanunsuz keçməsi, daxil olduğu mənzilin azyaşlı sakinlərini öldürməklə hədələmə və cəsusluq ittihamı ilə cinayət işi açılıb. Xatırladım ki, Azərbaycanda da əsgər Babayevə cinayət işi açılıb xəstəxananı icazəsiz tərk etdiyinə görə. Lakin burada mənim diqqətimi çəkən heç də açılmış cinayət işləri deyil, əsgərin sərhədi qanunsuz keçməsi ifadəsidir. Söhbət hansı sərhəddən gedir? O əsgər kimin sərhəddini qanunsuz keçib? Ermənistanın? Yox. O, Azərbaycan ərazisində olub axı. Axı, Qarabağ əsir götürüldüyü Ağdərə hər nə qədər də orada ermənilər yaşasa da Azərbaycan torpaqlardır. Belə çıxır ki, əsgərimiz öz torpaqlarımızda əsir götürülüb. Rusların da güya sülh məramlı kimi xidmət etdiyi ərazidə. Bəs onda Ruslar orada nə iş görür, nəyə və kimə xidmət edir? Əslində, bu sualların cavabını siz də mənim kimi çox yaxşı bilirsiniz. Deməli, işğal altında bir qarış belə torpaq qalmayıb ifadəsi külliyən yalan imiş. Bu hadisə də buna bariz sübutdur. Mənim əsgərim, mənim ərazimdə əsir götürülürsə, o ərazilər Azərbaycanın sayıla bilməz. Hər gün efirlərə çıxıb bar-bar bağıran hörmətli deputatlar, politoloqlar, indi niyə ağzınıza su alıb oturmuşsunuz? Sənin müzəffər ordunun əsgəri sənin olduğunu dediyin torpaqlarında əsir götürülüb və gələcək taleyi böyük sual altındadır. Bugün Müdafiə Naziri General-Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə Mərkəzi Komanda məntiqəsində xidməti müşavirə keçirilib. Müdafiə Nazirliyinin yaydığı məlumata görə müşavirəyə nazir müavinləri, qoşun növləri, komandanları, Nazirliyin baş idarə, idarə və xidmət rəisləri eləcə də video bağlantı vasitəsilə azad edilmiş ərazilərdə dislokasiya olunan hərbi birlik və birləşmələrin komandirləri, o cümlədən digər məsul zabitlər cəlb olunub. Ermənistan-Azərbaycan dövlət sərhəddində və Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan Respublikasının ərazilərində vəziyyəti təhlil edən Müdafiə Naziri, qarşı tərəfin təxribat fəaliyyətinə dərhal adekvat cavabın verilməsi, qoşunların döyüş qabiliyyətinin və şəxsi heyətin döyüş hazırlığının daim yüksək səviyyədə saxlanılması məqsədi ilə bölmələrin və idarə etmə məntəqələrinin fəaliyyətinin praktiki məşq etdirilməsi, döyüş planlarının dəyişdirilməsi, həmçinin maddi-texniki təminat məsələlərinə xüsusi diqqət yetirilməsi ilə bağlı tapşırıqlar verib.
Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyi işğaldan azad edilmiş ərazilərdə icra olunan əməliyyatlar barədə həftəlik məlumatı açıqlayıb. Agentlikdən verilən məlumata görə avqustun 23-dən 28-nədək Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngilan rayonlarının ərazilərində aparılmış əməliyyat axtarış tədbirləri zamanı piyada əleyhinə 77, tank əleyhinə 31, mina və 107 ədəd partlamamış hərbi sursat aşkarlanıb. 179 hektar ərazi isə mina və partlamamış hərbi sursatdan təmizlənib. Ermənistanın Təhlükəsizlik Şurasının katibi Armin Qriqoryan Azadlıq Radiosunun Ermənistan xidmətinə olduqca maraqlı müsahibə verib. Müsahibə vaxtı Qriqoryan bir çox məsələlərə toxunub. Diqqət çəkən əsas məsələlərdən biri də Qriqoryanın regionda yeni müharibə təhlükəsinin olmasından bəhs etməsi olub. O deyib ki, regionda müharibə təhdidi heç vaxt aradan qalxmayıb. Heç kim deyə bilməz ki, regionda müharibə təhdidi yoxa çıxıb. Aparıcı Qrayr Tamrasyan Azərbaycan prezidenti İlham Əliyevin Zəngəzur dəhlizi və Ermənistanın yenidən silahlanmasına cavab olaraq Bakının atacağı qabaqlayıcı addımlar barədə son bəyanatlarını xatırladaraq soruşub ki, ehtiyatda olan hərbiçiləri 3 aylıq toplantıya nəyə görə çağırıblar, nə baş verir, müharibəyə hazırlıq mı gedir, yəni qəfil hücum təhlükəsi varmı? Armin Qriqoryan isə cavabında deyib ki, Azərbaycanla Ermənistan arasında hansısa müqavilə yoxdur və onun qəfil pozulması haqda danışmağın da mənası yoxdur. Qriqoryan bildirib ki, 10 noyabr 3 tərəfli bəyanatı regionda müəyyən stabilizasiyaya gətirib çıxardı, amma məsələni tam həll edə bilmədi. Təhlükəsizlik Şurasının katibinin sözlərinə görə dəhlizin məcburən açılmasına gəldikdə isə Ermənistan ordusu və ölkənin müdafiə sistemi Ermənistanın suveren ərazilərini müdafiə etməyə hazırdır. O, Ermənistanın regionda bütün kommunikasiyaların eyni anda açılmasının tərəfdarı olduğunu da bildirdi. Bugün Heydər Əliyev Fondunun təşkilatçılığı ilə uzun illərdən sonra Şuşa şəhərində Vaqif Poeziya Günləri təşkil olunub. Vaqif Poeziya Günlərinin rəsmi açılışında Prezident İlham Əliyev və Mehriban Əliyeva iştirak edib. Eyni zamanda mərasimdə Yaşlılar Birliyinin sədri xalq yazıçısı Anar Rızayev, xalq şairi Nəriman Həsənzadə, Azərbaycan Yazıçılar Birliyinin katibi, şair yazıçı İlqar Fəhmi və digərləri çıxış ediblər. Çıxışlardan sonra Vaqif Poeziya Günlərinin tarixini əks etdirən video çarx nümayiş olunub. Sonra gənc musiqiçilər Qarabağ şikəstəsini ifa ediblər. Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə avqustun 31-də Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Şimal şərq küləyi gündüz cənub şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 23-26, gündüz 32-36 dərəcə isti. Bakıda gecə 24-26, gündüz 34-36 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 756 mm civə sütunu təşkil edəcək nisbi rütubət gecə 60-70, gündüz 40-45% olacaq. Əbşeron çimərliklərində şimal-şərq küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu şimal çimərliklərində 26-27, cənub çimərliklərində isə 27-28 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə isə Əbşeron yarımadasında meteoroloji amillərin zəif və mülayim tərəddüdü gözlənilir ki, bu da meteoəssas insanlar üçün əsasən əlverişli olacaq. Azərbaycan Ana rayonlarında da əsasən yağmursuz hava şəraiti gözlənilir, lakin gündüz saatlarında bəzi dağlıq rayonlarda şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 34-39 dərəcə isti, dağlarda gecə 14-19, gündüz 24-29 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik. Thank you.